Hər vaxtın xeyir olsun Rəhman. Bugün keçirilən iclasdakı məlumatlarla bağlı əməkdaşlarımız canlı yayımlarla xəbərləri nəzərinizə çatdırmışdı. Amma pensiya ilə bağlı xəbər ən son xəbərdir və bir neçə dəqiqə öncə deyək ki, bu xəbər artıq bizə çatdırıldı və həmin xəbəri də nəzərinizə çatdırmaq istəyirik. Belə ki, artıq Dövlət Sosial Müdafiə Fondunun 2024-cü il üzrə büdcəsi haqqında qanun layihəsində bildirildi ki, 96.6% fondun belə deyək, maliyyəsinin bu qədəri 6.681.580.000 manatdan gedir. Bu ödənişlər əsasən əhaliyə edilən ödənişlər təşkil edəcək və əhaliyə ödənişlər üzrə xərclərin 6.500.000.000 manatı əmək pensiyalarının 181 milyondan çoxu isə məcburi dövlət sosial sığorta ödənişlərinin payına düşəcək. Burada bir çox pensiyaların, ödənilən pensiyaların artımları var. Bir-bir nəzərinizə çatdıracağım. Hansı məbləğlərdən söhbət gedir? Belə deyək, yaşa görə orta aylıq pensiya 50 manat artırılaraq 516 manat olması, daha sonra əlilliyə görə pensiyanın isə 43 manat artırılaraq 410 manat olması, ailə başçısını itirməyə görə pensiyanın burada əsasən ödənişinin 47 manat artırılaraq 454 manat yüksəldilməsi proqnozlaşdırılır və əvvəlki illərlə müqayisə apardığımızda orta aylıq pensiyanın əmək məbləğinə nisbətinin 46.6% və yaxud da ki 49.13% olmaqla artırılması nəzərdə tutulur. Ümumilikdə isə götürdüyümüzdə dövlət büdcəsi ilə bağlı xərclərin isə 34 milyard 173 milyon manatdan çox olması nəzərdə tutulur ki, yəni əsasən də belə deyək, proqnozlaşdırılır ki, bu da 2023-cü ilə müqayisədə artımdan söhbət gedir və eyni zamanda nəzərinizə çatdırmaq istədiyim digər bir məqam da vardı ki, orta aylıq əmək haqqının 2024-cü il üzrə 930 manat olması təşkil etməsi əsas proqnozlar arasındadır. Bu da pensiyaların orta hesabla 11% artması deməkdir. Eyni zamanda müavinətlərin məbləğlərinin 181 milyon müavinətlərin ödənişləri üçün 181 milyon manat ayrılacağı bildirildi və işsizlikdən sığorta ilə bağlı əsasən şəxslərin əhatə dairəsinin genişləndirilməsi də bu belə deyək, proqnozlar içərisində idi. Çünki biz burada 2024-cü ilin büdcəsindəki əsas proqnozları nəzərinizə çatdırıq. Doğrudur, proqnozlar üzərindən hərəkət ediləcək, amma müəyyən dəyişikliklər də ola bilər. Amma hələlik belə deyə bilərik ki, Milli Məclisin bu büdcə ilə bağlı əsas qərarları və proqnozları, belə deyək, qanun birinci oxunuşda qəbul edilib və biz də həmin qanunla bağlı məlumatları nəzərinizə çatdırdıq. Rəhman, çatdıracaqlarımız hələlik bu qədərdir, söz səndədir.